Salamlar, saygılar, aziz izleyenler, her vaxtınız xeyir olsun. Bugünləri yeni bir programla sizin xidmətinizdəyik. Bugün Azərbaycanda baş verən olaylar bizi də maraqlandırır. Azərbaycan bizim ürəcimiz, canımız, həyatımız və Azərbaycanın hər milli hərəkətinin üzvlərinin ona fikirləşən və onu ən gündəmdə saxlayan mövzusu elə Azərbaycan mövzusudur. Azərbaycanın bir düşməni var, o da Cumhuriyyə İslamidir. Bu düşmənlə müxtəlif yollarla biz mübarizə aparırıq. Buna baxmayaraq ki, vətəndən kənarlarda və mühacirət devrində sürgün kimi yaşayırıq. Amma ruhumuz, həyatımız elə o ölkədə, onun hər quşəsində çırpınır. Bunun üçün orada baş verən məsələlər bizim məsələlərimizdir və bizim mövzularımızdır. Niyə ki, Azərbaycanı biz həyatımız kimi əziz tuturuq və əziz saxlayacağıq. Atalardan, babalardan yadigar qalan və miras qalan bizə bir hədiyyədir. Bu hədiyyəni biz həmişə çalışacağıq ki, başı uca və düşmənin qarşısında əziz saxlayaq. Buna baxmayaraq ki, hər nəyə çalışır bu İran hakimiyyəti? Bunu xarabiyyə təbdil eləsin. Bu abad ölkənin Urmu dəryaçəsini, Urmu gölünü qurutsun və kürtləri gətirib bizim müxtəlif yerlərimizdə, məxsusən Qərbi Azərbaycanda yerləşdirməklə, oranı kürdizə eləməklə Azərbaycanı, qərbinin Urmu ustanı deməklə ora başqa bir rəng rüf vursun. Niyə ki, bunlar hətta Azərbaycanın adından da qorxurlar. Azərbaycanın qərbini Urmu ustanı kimi qələmdad edirlər. Buna baxmayaraq ki, Ərdəbilin adını dəyişdilər. Və Azərbaycanın adın Ərdəbilin üstündən götürdülər. Guya Azərbaycan milləti, məxsusən Ərdəbillə Təbrizin problemi vardı. Bizim nə problemi ola bilər? İki qardaşın ailə davası ola bilər. Ailənin arasında problemlər ola bilər, məsələlər ola bilər. Amma atababamızdan bir məsəl qalıbdı. Deyir, qardaşlar savaşdı, əbləhlar inandı. Elə həqiqətən bu məsəlin çox düz deyiblər. Təbrizlə Ərdəbil həmişə vahid bir cəbhədə olub və həmişə bərabər yaşayıblar. Bu qardaşlığı heç kəs və heç qudrət və heç siyasi bölümlər, bölüklər bunu ayıra bilməyiblər. Bizi əgər ayırsaydılar bizi, Bakı ilə Təbrizi ayıra bilərdi. Həmişə Bakı şairləri, Bakı yazıçıları Təbriz deyərək həyatlarını dəyişibdilər və Təbrizin şəhriyarı Bakı deyincə həyatını dəyişibdir. Bu qardaşları, bu bacıları, bu insanları heç siyasi bir sərhəd də hətta bir-birindən ayıra bilməz. Çox keçən həftə böyük bir hadisə baş verdi. Bu hadisə bundan ibarət idi ki, Misi Süngünün necə darmadağın olmağa, necə bizim sərvətlərimizi ayrı ustanlara, fars
Niçin uslanlara aparıp ve milyardlar milyardı ilde servetimizi aparıp Kirman'da xərcləmək və əziyyətini, zəhərini bu ölkəyə töküb və hətta Vərziqanda ondan başqa-başqa o zonalarda yaşayan insanlar və hətta heyvanlar bu zəhərdən, bu təhlükədən qıraqda qalmırlar. Kətlilərin mal heyvanları o zəhərli sulardan, o çayların zəhərli sularından içib ölürlər. Misi süncünün o mühit zistə və o ekolojiyə və o bölgəyə vırdığı xəsarət 100 ildən sonra hələ bəlli olacaq. Hələ yox. Niyə? Oranın, o misin, qızılın zəhərləri bu mühitə dağılır və bu mühiti zəhərləyir. Bu, hətta körpə uşaqların, orada yaşayan heyvanların da hətta həyatını təhlükəyə salır. Bu, aydın aşkar bir mövzudur. Heç də gizli deyil. Pezeşpurun ağzından bu sözü biz eşitdik ki, dəfələrlə, yəni nümayəndi Təbriz Ağay Pezeşpur bunu dedi ki, dəfələrlə biz labigəri elədik və dedik, həddə əqəl bunun 20%-in, 30%-in verin bu məntəqədə, bu bölgədə, Azərbaycanda işlənsin bu, bunun pulu gəliri. Deyir, hətta onu qəbul eləmədilər. Bu ədalətsiz və bu təbizi biz hara yaza bilərik? Ay millətimiz, ay xalqımız, biz deyirik ki, Fars hakimiyyəti, Fars pərəst insanlar Azərbaycanın mühiti zistin, ekolojisin, sərvətin, yeraltı, yerüstü, mədənlərin hamısını məhv eləyib, aradan aparırlar və Fars nişin məntəqələrə müntəqil edirlər bizim sərvətimizi. Heç kəs inanmırdı. Deyir, aş o qədər duzlu oldu ki, aşbazın da səsi çıxdı. Hətta Pezeşpurun da səsi çıxır. Pezeşpur deyir, bunlar o qədər güclü idilər. Keçən il biz labi elədik, vəli gücümüz çatmadı. Bunun arxasında kimlər dayanır? Bunun arxasında hansı insanlar dayanır? Ağay Pezeşpur, Ağay Pezeşpur, niyə bu adamları siz ifşa etmirsiniz? Ağay Pezeşpur, sən Qur'ana and içməyibsən ki, sən bu millətin mənafeini heç nəylə dəyişməyəcəsən? Bu, göz qabağındadır. Siz and içibsiniz Ağay Pezeşpur və başqa nümayəndələr, Vərziqanın nümayəndəsi. Ay millət, siz niyə bunlardan istəmirsiniz ki, sizin haqqı, hüququzu müdafiə etsin? Niyə indiyə qədər bu millətə bu sözü deməyibsiniz? İndi özləri şirin satmaq üçün dövlətdən gəlirlər, çalışırlar, sonra qayıdıb bu məsələnin mövzunu ortaya qoyurlar ki, güya rəisi gəldi, Təbrizdə Azərbaycana qaytardı bu şirkəti. Mənim bizim döyürdü. Məgər bizim malımız, sirvətimiz döyürdü. Bu millətin yerinin üstündə, yerinin altında olan sərvətləri niyə siz aparacaqsınız ayrı başqa bölgələrdə, Fars nişin yerlərdə onları xərcləyəsiniz? Vəli, Vərziqanın milləti o zəlzələdən xəsarət görən
İnsanlar hele de hele de evlerini, tövlelerini ondan sonra çıkıp kurtarmayıptılar. Hayır, pezevür. Verzika'nın numayendesi. Sen harda kalırsan. Azerbaycan'ın bütün bölgesinin numayendeleri. Şarkı Azerbaycan'ın numayendeleri. Eher'in numayendesi. Sen harda ölüp sen. Harda itip sen. Niye bu meseleleri kaldırmayıpsınız? Niye bu meseleni gündeme getirmeyipsiniz? Lanet olsun size. Siz bu milletin hakkını tanırsınız. Bu milletin hakkını siz yiyirsiniz ve yedirdirsiniz. Eğer siz deyipsiniz, bunu niye milletten araya koymayıpsınız? Yok demeyipsiniz. Niye şimdi de nece iller bu serveti talanandan sonra kaydıp şimdi deyirsiniz? Hakikaten ağır olsun size. Bu milletin kızıl yataklarını, misli süncünü, servetini aparıp başka yerlerde, Çırman'da, ay millet Çırman'da yiyirler. Bizim pulumuzu Çırman'da yiyirler. Bizim servetimizi, bizim milletimizin servetini Çırman'da yiyirler. Kardeş, bacı, bu kime zarar edilir? Biz deyiriz ki, ay halkımız, ay milletimiz, siz buna reaksiya verin. Bu meseleni itiraz edin. İtiraz edin. Azerbaycan'ın niye kızıl yatakları, kerhanaları buradadır, veli defterleri ayrı yerdedir. Tehran'dadır, başka başka yerlerdedir. Bunun arkasında ne dayanır? Yerimizi Kürtlere verirler. Urmumuza ustane urmu değiller. Başka başka meseleler. Niye ahı? Katiyetten ben emin olun bu sözü yürekten değilim. Ne kadar biz itiraz edemeyipsiz. Ne kadar bizim sesimize ses vermeyipsiz. Bu tür zillette, bu tür mezigede kalacaksınız. Bizim çetlerimiz var Karadağ'da. Bir tane kişi yoktu. Hamzı gidip Tehran'a fehlalik eylemeye. Niye biz kızıl yataklarının üstünde otura otura Misis Süncün kimi 100 il eğer çıka yani 300 yıl evvel çıka ama onun zerviyetini 3 beraber artırsalar 100 yıl gene de Misis Süncünün zadı kurtarmaz. Bunu öz Ay Pezeşpur yazıptı. Onun için aziz milletimiz biz bir olmalıyız. Bu hakimiyetin aleyhine gerek biz mübarize aparaq. Yoksa bizi bu tür bunlar talayacaklar. Onun için biz qətən mübarizəmizi şiddetle qabağa aparmalıyız. Bu milletin haklarını, bu milletin hukuklarını korumalıyız. Sadece aziz milletimiz, biz Azerbaycan'ın dili, Türkçe dili, kültürümüzü bunlar aradan aparmır. Bizim servetimizi de aradan aparırlar. Bize değiller siz Türkçüsünüz, siz Farsçusunuz. Bizi
belə istismar altında yaşadırlar. Bir iddə satqınlar da gəlirlər Clubhouse-da bərnamə qoyurlar. Deyirlər ki, güya bunlar əgər bu gəlib Azərbaycana mülhəq olsa və bu şirkət Azərbaycana qaytarılsa, bunlar Pantürküstlər burada qudrətləşəcək. Güya Pantürküstlərin cebinə tökəcəklər. Azərbaycanın milli hərəkətinin cebinə tökəcəklər bunlar. Bunlar istəmirlər bu millət. Bu millət yaxcı yaşasın, azad yaşasın, rifahda yaşasın. Bu Pantürküstün cebinə tökmürlər ki. Bu bir dənə şəxsin cebinə tökmürlər ki. Bu cəmiyyətin, bu şəhristana bimaristan tikəcəklər, mədrəsə tikəcəklər, yol düzəldəcəklər, ondan sonra bura kərxana qoyacaqlar, hamı gəlib işləyəcək, sizin uşaqlarınız, balalarınız işləyəcək. Nədir olur? Belə bizə davranırlar. Ögək, ögək bir bala kimi bizə baxır İran hakimiyyəti. İsfahanda o qədər kərxana tikibdilər ki, daha su da tapırlar o kərxanaların suyun təmin eləyələr. Təbrizdə inqilabdan sonra neçə kərxana tikiblər? Kələyvərdə neçə kərxana tikiblər? Vərziqanda neçə kərxana tikiblər? Əhərdə neçə kərxana tikiblər? Mığanda neçə kərxana tikiblər? Bunlar bizim sərvətimizi yeyirlər, bizə töhmət də vururlar. Biz çalışmalıyıq. Bu zalimlərin, bu faşistlərin, bu Allah lənət eləmişlərin əlindən qutaraq. Biz niyə bu gündə qalmışıq? Bizim millətimiz layiqdir belə yaşasın. Vərziqanın milləti. Layiqdir belə yaşasınlar. Bir, və kələyvərin, o meşələrin qırıb hara aparırdılar. Belə bir müsibətdən üzbəüzük. Bizi, varlığımızı, həyatımızı bu rejim, bu hakimiyyət dağıdır. Biz xabı qəflətdə qalmamalıyıq. Əziz bacılarım, əziz qardaşlarım, əziz millətim, qalxın ayağa. Həqiqətən, həqiqətən bu rejim bizim varlığımızı nabud eləyəcək. Bu rejim, bu hakimiyyət bizim mövcudiyyətimizi aradan aparır. Onun üçün xahiş edirəm, hamımız əlbə-ələ verib və bu hakimiyyətdən əlindən qutarmaq üçün çalışmalıyıq. Bu bizim mədəniyyətimizi, kültürümüzü, dilimizi təkcə aradan aparmır, bizi faslaşdırmır, tək faslaşdırmır, bəlkə bizim mədənlərimizi, sərvətimizi, süngünümüzü, qızıl yataqlarımızı hamısını götürüb aparırlar Tehrana. Götürüb aparırlar Kirmana. Siz, ay millətim, inqilabın əvvəlindən indiyə qədər bunlar bu ucələr ki ixtisas veribdir Azərbaycanın məntəqələrinə, ustane Ərdəbilə, ustane Zəncana, ustane Azərbaycan şərqiyə, ustane Azərbaycan qərbiyə, ustane Həmədana. Bunlara ixtisas verilən bu ucələrə baxın, inqilabın əvvəlindən indiyə qədər. Sonra gedin
Kermana, Yəzdə, Seminana. Baxın, bu kəvir heyvan heyvanlığından orada yaşamır. Yaşaya bilmir. İsfahana, Şiraza, bu ustanlara verilən bu ziyan nə qədər verilibdir, onlara da baxın. Bəli, çox sadədir. Vurun internetə, o internetdə yazın. İnternetdə görün nə qədər olubdur. İranın ən az büdcəsini birləri hara veribdilər? Ustanı Ərdəblə. Ay Ərdəblilər, siz pırlaşıbsınız, siz sirvətləşibsiniz. Sizin nümayəndələriniz harda ölüb? Ağay həqiqət bu harda ölmüşdü? Həm Sifahidir, ağay nə Nurəddin nə mənə, ondan sonra Pir Məzin, nə filan beyman. O nümayəndələr harda ölübdü? Sizin rəizi alırlar, ondan sonra da pulu götürüb qaçırlar Amerikaya. Baxın da, baxın. Görün kimler bize hakim olubdu. Həqiqət bur kimi, Noyəqdəm kimi, Pirməzin kimi, nümayəndələr hardaydı? Nə qayırırdılar sizin bebelən bu sözü yeyirlər, sizə heç diqqət eləmirlər, sizin sərvət üzü, hər nə üzü məhvi nabud eləyirlər. Əziz millətim, əziz xalqım, əziz bacı qardaşım, ayılın, bizim hər nəyimizi talana elədilər. Sərvətimizi məhvinabud elədilər. Bu hakimiyyət sadəcə farsların hakimiyyətidir. Farsların vəziyyətinə baxın. Gedin Tehranın haşiyyəsinə baxın. Tehranın haşiyyəsində yaşayanlar kimlərdilər? Hamısı Azərbaycanlı, yazıq Azərbaycanlı. Deyirlər Tehranın bazarı hamısı Azərbaycanlılardır, hamısı türklərdir. Niyə axı? Niyə Tehranda gedib sərmayə quzarı eləyir Azərbaycanlı? Bacılarım, qardaşlarım, buna görə ki, min dənə musibətlə müvacih olur Azərbaycanlı. Bir dənə Təbrizdə karxana qoysa, nə müsibətlərlə üzvəz olur. Amma sadəcə İsfahanda hər kim istəyir, nə cür sərmayə quzar eləsin, əlindən öpürlər, dövlətin təsilat verirlər. O vamahayə nicumi ki alıbdılar. O vamahayə nicumiyə baxın, neçə dənə Azərbaycanlı orada var. Gedin baxın. Bunu ki gizlədə bilməzlər. Bunun örtün üstünü örtə bilməzlər ki. Əziz bacı qardaşlarım, millətim, xalqım, qurban olum sənə. Sadəcə bizi belə zad eləyibdilər. Azərbaycanlılardan bir iddəsini də gətirirlər, bəziyirlər, bərtdiyirlər. Hamısı gəlirlər. İnternetdə, ondan sonra o yanda, bir yanda gəlirlər, deyirlər ki, niyə misi süngünü qaytardınız Azərbaycana? Baxın, ar olsun, adın qoyub düşdür, Xosrəvi ilə ariyən, nə vaiz, nə topçubaşı, nə flancaq, bunlara ar olsun, bunlar Azərbaycanlıdırlar. Bunlar satqın, şərəfsiz bir insanlardırlar ki, deyirlər, niyə zad eləyirsiniz? Nəsiriyandı, nə mənədi, filandı, itdi, qurtdu. Bunlar hamısı gəlirlər, deyirlər ki, niyə zad eləyirsin? Niyə? Bunu Azərbaycana qaytarıblar. Baxın, bu adamlar adın türk qoyub, vəli Farsan nökəridirlər, Farsa tatqındırlar. Bunlar bu hakimiyyətin itləridirlər, gətiribdirlər Azərbaycana qarşı, hüldürürlər. Hansı şərəfli, vicdanlı adam deyər ki, niyə Vərziqan müdibətdə qalsın, vəli Kermanın kətləri qoy, batsın, barınsın. Buna baxın, görün biz nə müsibətdir, ay millətimiz.
Arif Teğmen kimi şerefsiz vicdansız adamlar gelip Farslara hümüller. Fars'ı müdafaa edirler. Yok biz Türk değilim çünkü. Biz Cuya Moğollar gelip bizi Türk edildi. Her ne biz ben min ildi Türkçülükle yaşayıram. Minler ildi. Bizim babamız, atamız, keçmişimiz, geleceğimiz hamısı deyir biz Türk'ük, Türk olmuşuq. Niye indi bizim belə satqınlarımız öz içimizdən çıxan adamlar belə bizim vətənimizi satırlar və razıdırlar Farslar yerlər və Azərbaycanlılar yox. Bunların nə mənfəətləri var? Bunlar ortada nə bırlanırlar? Nəyin arxasındadırlar bunlar? İnsan şərəfin, heysiyyətin məqama pula satar, ağır olsun sizə, sizin kimi adamlara. Ay millətimiz, biz bunlara, bu adamlara əksül əməl göstərməmişik, bu günə qalmışıq. Gəlib indi bizə nusxa biçirlər. Bizə nusxa yazırlar. Cəvadi, təbai-təbai kimi adamlar kızı gəlib Amerikanın prezident departamentinde işləyir. KXSF-də işləyir. Özü də Cumhuriyyə İslaminin məsullarının əlindən zad olur. Midal alır. Vurur yaxasına. Nökərlik midalı alır. Və mənim mədəniyyətimə, fərhəncimə, kültürümə heç mənim yeraltı yerüstü mənbələrimə də nəticə çəkirlər ki, aparsınlar farsnişin yerlərdə xəstəsinlər. Biz belə manqurtları, belə satqınları, belə şərəfsizləri, belə vicdansız insanlara nə İnsan adı verə bilər kimi. Biz bu yerdə, bu yurtda boya başa çatmışıq, həyatımızı qurban vermişik. Babalarımız Rusun qabağında dayanıb torpaq saxlayıbdı. Bizim Mığanın şahsəbənləri Rusun dibərdinin dağıdıb topun alıbdılar, qənimət alıbdılar. Boş əllə Abbas Mirzamız bizim 10 illərlə Ruslarla müharibə aparıbdı. Bu torpağı biz saxlamışıq. Bu torpaq bizim torpağımızdır. Farslar qorumayıb bu torpağı. Bizim Ruslarla müharibə aparanda Azərbaycan hansı fars gəldi orada difa elədi bizdən əməkdaşlıq. Gedin tarix oxuyun. Bunu mən yazmamışam ki. Bunu tarixçilər yazıbdı. Sadiq-i Ziba Kələm kimi adam deyir ki, Rus-İran davası Rus-Azərbaycan davası idi. İndi bu torpaqları biz saxlamışıq. Biz qorumuşuq. Biz əzabına əziyyətini çəkmişik. İndi səfasını Kerman aparıb görür. Bir iddə bizim manqurtlarımız da deyir ki, bu torpaq, bu torpağın sərvətləri gələ farslara verilsin. Ayılın, ay millətimiz. Ayılın. Yoxsa bizim namusumuzu, şərəfimizi də bunlar sorğu altına aparacaqlar. Elə bir millətin ki sərvətini, bir millətin ki varlığını aparırlar, talan eləyirlər, səhərləri bizə hər iş görərlər. Qurumumuzu qurutdular. 100-ə yaxın Urmud dəryatəsinə, gölünə tökülən suların qabağını
Sərd vurdular, apardılar Kürdistan'a. Kürdistan'dan da götürdüler, apardılar İsfahan'a. Nihayeti de bu olur. Bizim programımız burada başa çatdı. Sizi Allah'a tapşırırıq. Əziz millətimiz, əziz xalqımız. Gələn görüşlərə qədər sizi Allah'a tapşıracağım. Allah əmanəti. Bir-birinizin kənarında olun. Vahid bir yumruq kimi biz bir cəbhədə durub hamımızın bazı qardaşlarımız qoruyub və fars şovinizminin qarşı getməliyik. Farslar, fars milləti bizim düşmənimiz deyil. Bəlkə bizim düşmənimiz o apartaydı farsı rəvat verənlər fars şovinizmidir. Yoxsa bizim heç millətdən, heç xalqla bizim düşmənçiliyimiz yoxdur. Sağ olun, sizi Allah'a tapşıracağım. Gələn görüşlərə qədər. Allah'ın əziz bacı qardaşlarım, sağ olun.